Azərbaycan şəxsiyyətinə salam. Təbii ki, yenə də vətən müharibəsindən danışacağıq. Ən çox sevdiyim mövzu. Əbəs yerə artilleriyaya ümumiyyətlə müharibənin Allahı demirlər. Məhz həqiqətən də artilleriya müharibədə çox məqamları həll edir. Bütün bunların hamısını indi sıralamaq demək niyyətində deyiləm. Amma bugün də real intervyuda elə bir qonağım var ki, o da müharibə Allahlarından biridir. Desəm, hər halda mənə gəlir ki, səhv eləmərəm. Və eyni zamanda elə bir şəxsdir ki, o konkret olaraq onun öz ictimai işi imkan verə bilərdi ki, arxada qalsın, öz işi ilə məşğul olsun, amma yox. Belə qərarı gəldi ki, mütləq cəbhədə olmalıdır və mütləq döyüşməlidir. İrəli İctimai Birliyinin sədri Şahin Rəhmanlı bugün real intervyuda qonaqdır və onun ilə müharibə barədə danışmağın əsl məqamıdır. Şahin, hər vaxtın xeyir, xoş gəlmişsən. Hər vaxtın xeyir, xoş gəldin. Birincisi, çox sağ ol ki, döyüşdün və bizə qələbənin nə olduğunu yaşatmışsan. Hər bir halda sənə çox sağ ol deyirik və hər birimiz mənə gəlir ki, bu çox sağ olur sənə. Nə qədər imkan varsa deməliyik. Təşəkkür edirəm dəvətiniz üçün. Öncəliklə, vətən müharibəsində şəhid olanların Allah rəhmət eləsin və qazilərimizə tezliklə şəfalar diləyirəm. Həqiqətən, əsl qəhrəmanlıq göstərən onlar idi. Yəni, onlarla müqayisədə bizim rolumuz çox cüzi idi. Amma sən də qazisən. Döyüşmüsən, qazisən. Hər bir halda. Adətən bunu qazilər sırf yaralanmış şəxslər kimi qəbul edirdi. Biraz mən özümü onlardan arxada sayıram. Yəni, hətta döyüşməyə baxmayaraq belə, artilleriya kimi çətin bir qoşun önündə olmasına baxmayaraq belə, özü arxada sayırsan. Bəli. Mən səni irəlidə sayıram, çünki mən səndən də arxadaydım, əslində qalsa. Hər bir halda, Şahin həqiqətən çox maraqlıdır. İmkan və şərait var idi ki, sən arxa cəbhədə öz vacib işini görəsən. İrəli İctimai Birliyi heç də ki, birliyi deyil, çox böyük qarşısında tapşırıqlar var idi, ələ xüsusda müharibə dövründə. Və bütün bunlara baxmayaraq sən döyüşə getdin. Necə? Qeyd edeyim ki, uşaqlıqdan vətənpərvər ailədə, müəllim ailəsində böyümüşük. Həmişə bu dövlət tərbiyəsində vətənpərvər mühitdə yetişmişik. Həmçinin 90-cı illərdə bizim o məcburi köçkünləri mən görmüşəm. Bizim məktəbimizdə, kəndin klubunda onlar yaşayırdılar və bizə həmişə qəribə gəlirdi ki, biraz narahat olurdu ki, adam bunlar niyə burada yaşayırlar? Və həmişə ona verilən cavablar ki, düşmən onları məcbur edib, öz yurd yuvasından, evindən didərgin salıb. Və insanda biraz qəzəb, biraz nifrət hissi yaranırdı ki, yəni bizim insanımıza qarşı bunu kimlər və necə eləyib. Həmin cavablar bizi mütəmadi olaraq döyüş əzminə köklüyürdü. Və dövlətin mütəmadi olaraq dövlət gənclər siyasəti haqqında qəbul elədiyi proqramlar, xüsusilə Cənab Prezidentin bu istiqamətdə göstərdiyi diqqət və qayğı gənclərimizi vətənpərvər şəkildə yetişməyə, xüsusilə özümdən danışıram, artıq 2010-cu ildən, tələbəlik müddətindən başlayaraq mən ictimai fəaliyyətlə məşğul olmağa başladım. Müxtəlif proqramlarda, layihələrdə, beynəlxalq layihələrdə iştirak elədikcə artıq dərk edirdik ki, biz öz müqəddəratımızı həll eləmək üçün nələrsə eləməliyik. Və bu baxımdan irəlidəki fəaliyyətimizin əsas məqsədi, indiki dövrdə də, bundan əvvəlki vaxtda da əsas gənclərin hərbi vətənpərvərliyi istiqamətində yetişdirilməsi olub. Əgər bu mövzuda danışırıqsa, əlbəttə ki, ilk öncə mən özüm birinci bir lider kimi qabağa atılmalıydım ki, baxın, vətənpərvərlikdən danışırıq, amma bu sözdə yox, həm də əməldədir. Ona görə mən heç tərəddüd eləmədən qatıldım, müraciət elədim və çox sağ olsunlar ki, mənə də sıralarını aldılar. Və bir əsgər kimi qısa bir müddət ərzində əsgərlərə uyğunlaşdıq. Elə bil ki, elə biz əvvəldən hərbiçiymişik, elə bil ki, elə biz əsgəriymişik. Hərbi xidmətə ələ xüsusda müharibə gedən hər bir şəxsə, mən sənəcə baxıram, bəxti gətirmiş insan kimi ki, o insan həqiqətən də elə bir iş görüb ki, ömür boyu, onun öz ömrü boyu yox. Ümumiyyətlə, Azərbaycanın ömrü boyu bu barədə düşünülür, bu barədə deyilir və bu barədə yazılır. Bu bəlli məsələdir. Mənə nə maraqlı, sən artilleriyadaydın və əslində qalsa, indiki müharibə sübut elədi ki, artilleriya artıq arxa cəbhədə dayanan toplar deyil.
onlar da daim təhlükə altındadır və düşmən də bəlli məsələdir ki, onlara qarşı döyüşürdü. Və bəxtimiz də nə də gətirib şurasında da ki, məhz bu dəqiqə biz danışanda bu təsvirlərdə məhz Şahinin xidmət elədiyi topları göstərirlər, M46-lardır. Və mənə birincisi nədir maraqlısı, ən birincisi? Müharibənin ilk günü müharibədə olmayan bir şəxs gəlir, müharibəyə düşür. Həmin o günü, ən birinci günü necə xatırlayırsan? Belə deyim, müharibənin ilk günündən qabaqçı gün, yəni 26 sentyabr mənim doğum günüm idi və biz həmin vaxt artıq getdik mövqələrimizə. Ad günü keçirdə bilmədin. Elə orada bir marağı elə orasındaydı ki, hər kəsə deyəndə ki, sənin ad günü daha təbrik edirik. Və ad günümü əslində elə sabahsı atəşfəşanlığından keçirdik. Hansı ki, artıq əmir verildi ki, başlayaq. Mən sizə deyərdim ki, keçən müsahibələrimdə də mən bunu demişəm. Zəfər xəbərini eşidəndən daha çox sevincli idi əsgərimiz. Haçan ki, əmir verildi. Haçan ki, müharibə, ruh yüksəkliyini, həmin vaxtki ruh yüksəkliyini sözlərlə təsvir eləmək çox çətindir. Mənə o çox maraqlıdır həqiqətən. Düzdür, mən də həddən artıq sevmişim. Amma məhz birinci mərmini düşmənə atmaq, o hisslər mənə maraqlıdır. Birinci mərmini gətirdiniz, topa qoydunuz, atəş. Düzünü desəm, yəni o xəbəri özümüz də inanmırdıq. Əmr verildi ki, hədəf göstərildi və atəş hamı birdən bir-birinə baxdı bir saniyə ki, nə baş verir? Doğrudan başlayırıq bir sevinclə. Ondan sonra elə nə başladısa ondan sonra başladı. Və sağ olsun əsgərimiz, komandirlərimiz ki, bir saniyə belə həvəsdən düşmədilər və başqalarını da həvəsdən düşməyə qoymadılar. Daim ruh yüksəkliyi, daim inan, qələbəyə inan və daim irəlləmək istəyi. Necə döyüşürdünüz? Mən bilirəm ki, artilleriyə döyüşməyin özün xüsusi özəl çətinlikləri var. Bu, istər fiziki nöqtəyə nəzərdə olsun, istər hətta elementar topun səsinə dözmək. Çoxdur, məqamlar çoxdur orada, amma hər halda necə döyüşürdünüz? Ümumi götürək, bax belə, necə döyüşürdünüz? Şahin və onun yanında olan o döyüşçülər, artilleriyaçılar nə cür döyüşürdünüz? Hər halda yaxşı döyüşdük ki, inşallah qalib olduq. Ona görə, amma deyərdim ki, orada komandirlərin, rəislərin böyük əziyyəti keçirdi. Çünki mən artilleriyada xidmət eləməmişəm, mən Sülhməramlı qüvvələrdə, Əfqanistan İslam Respublikasında xidmət eləmişəm və qısa bir müddətdə onlar bizi təlimləndirdilər. Nə eləmək lazımdır, təhlükə olarsa necə eləmək lazımdır və digər məsələləri. Ona görə də çox rahat şəkildə biz döyüşlərimizi aparırdıq. Konkret işin nə idi? Artilleriyada bilirəm, hər halda heyət nəfərləri çox olur, olan hər birinin özünün üstündə düşən müəyyən funksiyalar olur. Sənin işin adı nə idi? Nə işlə məşğul idi? Mən bateriyanın baş çavuşu idi. Amma buna rəğmən biz hamımız özümüzü bir əsgər sayırdıq və ona görə hamı istəyirdi ki, bu döyüşlərdə onun rolu daha çox olsun. Ona görə hamı bacardığı ən yaxşısını eləməyə çalışırdı. Lazım gələndə mərmi də gətirirdi, yoldaşlarımıza kömək edirdi, lazım gələndə atış da edirdi. Mən belə başa düşürəm ki, məhz o topun atışını eləmək xüsusi bir şövqü verə bilərdi. Dəsə ki, mən göndərdim bu mərminisi, onun üstündə dava da düşərdi ki, mən atmaq istəyirəm. Düzdür, o nizam intisam öz yerində, amma hər halda icazə verir, mən dağıtım, o tamam başqa aləmdir. O istəyirlər həmişə var idi, hamı da var idi ki, bunu mən eləyim. Amma hər kəsin öz vəzifəsi var, işi var, yəni belə deyək, vəzifə öndə gəlirdi. Əsas odur, onu təhlükə atmaq olmazdı. Çətinlikləri nədir? Bax, bəlli məsələdir ki, artilleriyə döyüşə girəndə artilleriyə üçün gündüz, günorta, səhər, axşam, gecə anlayışı olmur. 24 saat artilleriyə döyüşdədir. Hansı çətinlikləri vardı? Mən bilirəm ki, o mərmisini də çəksə işdə az deyil. Tək mərmi əli 33 kilodur, səhv eləmirəmsə. Bunu məndən soruşanda biraz qəribə oluram. Çünki indi biraz yuxu kimi gəlir həmin şeylər mənə və fikirləşirəm ki, həqiqətən biz hansı çətinliklərdən keçdik. Həmin vaxt üçün əslində adam o çətinliyi hiss eləmirdi. Xəbərləri alanda ki, biz filan kəndlərimizi azad elədik, filan torbaqlarımızı azad elədik, xəbərləri alanda ki, hədəfi düzgün vurduq, artıq onda çətinlik heç yada düşmürdü. Ancaq sevinç hissi var idi ki, biz bunu elədik
və insan bir-bir onları yadında saxlamağa çalışır ki, mən evə qayıdanda bunları danışacağım dostlarıma, evdəkilərə, yoldaşlarıma və s. Amma indi fikirləşdikcə baxırsan ki, yuxusuz gecələr az deyildi, soyuq, relyef şəraiti çətin idi orada. Və bundan əlavə, dediyiniz kimi, mərmi, ağır yüklər daşınması və s. Ən əsası bizim şəhid olan yoldaşlarımız, yaralanan yoldaşlarımıza görə narahatlıq hissi. Bunlar adamı daim gərginlikdə saxlayırdı. Amma o qələbə sevinci, mən deyərdim ki, hiss elətdirir ki, buna dəydi. Ən uğurlu atışlar, ən uğurlu məqamlar, bax yadımdadır ki, nə etmişsiniz ki, məhz həqiqətən də bu yadımdan çıxmaz, artilleriyanın atış sayəsində biz nə isə elədik. Ən uğurlu məqamları yadva sala bilərsən indi? Əslində, mən deyərdim ki, hər günümüz çox uğurlu keçirdi. Çünki biz demək olar ki, bayaq dediyiniz kimi bir saniyədə belə dayanmırdıq. Ancaq humanitar ateşkəs vaxtı bir sakitlik yaranırdı və sonra dərhal yenə fəaliyyətimizə başlayırdı. Amma bir dəfə düşmən kolonu gedirdi və əmr gəldi ki, o hədəflər verilir. Birin öndə gedən maşın və arxada gedən maşın, onların ikisini də vurduq. Həqiqətən onda bizə də təşəkkür elədilər. Və o sevinç hissimiz. Sonra biz onları irəliyə gedəndə onları gözümüzdən görürdük ki, baxın, bu bizim vurduğumuz kolonlardır. Maşınlar orada qalıb, partlayıb yanıb. O, həqiqətən adamda bir təkrar qürur hissi yaradırdı ki, biz bunu bacardıq özümüz. Şahin, mənə eyni zamanda bizim döyüşçülərin, zabitlərin, əskərlərin fərq eləməz, gizirlər, çavuşlar fərq eləmir. Ümumi əhval ruhiyyəsi maraqlıdır. Çünki etiraf eləyək, bəli, orada nisbətən yaşlılar da var idi, onların həyat təcrübəsi, döyüş təcrübəsi, hərbi təcrübəsi və eyni zamanda 18-20 yaşlı uşaqlar da var idi ki, onlar bəlkə də ümumiyyətlə, bəlkə də yox, daha doğrusu Qarabağı heç görməyiblərdi. Amma bununla belə döyüşürdülər. Nəyin hesabına? Konkret olaraq əmrə qulaq asıb döyüşürdülər. Amma digər tərəfdən, yox, bəlkə də başqa bir hissə var idi ki, onlara belə həqiqətən də əla döyüşməyə vadar eləyirdi. Şükür Allaha, ordumuzda nizam-intizam çox yüksək səviyyədədir. Amma o gənclər ki var, siz dediyiniz kimi Qarabağı görməyiblər. Elə mən də onların içindəyəm ki, heç vaxt Qarabağı görməmişdim. Ancaq vətəndaşımız o ən ucqar kənddən olsun, şəhərin mərkəzinə qədər hər bir vətəndaş, xüsusilə o analara təşəkkür düşür ki, həmin övladları o vətən həsrəti ilə, vətən sevgisi ilə böyüdüblər ki, onlar hamısı Qarabağı bizimki bilirdi. Mən deyərdim, həm də qələbə çalmağımıza səbəb olan şeylərdən biri də o inam idi. Çünki əsker heç vaxt fikirləşmirdi ki, biz burada nə işimiz var. Onlar fikirləşirdi ki, biz öz haqq davamız üçün gəlmişik, öz şəhidlərimizin qisasını almağa gəlmişik, öz torpaqlarımızı almağa gəlmişik. Ona görə də ən cılız belə kobu çıxmasın, zəif əsgərimiz hansıydısa, siz onu da görərdiniz ki, o necə əzimlə qabağa getməyə çalışır. O dayanmadan iş görür ki, belə deyək, döyüş uğurla nəticələnsin. Ona görə həm komandirlərdə, həm əsgərlərimizdə döyüş əhval ruhiyyəsi çox yüksək səviyyədə idi. Bunun əsas səbəblərindən biri də siyasi müstəvidə qazandığımız uğurlar idi. Cənab Ali Başkomandanın o dəmir yumruğu ilə indirdiyi zərbələr. Həqiqətən o kəlamlar var idi ki, o əsgərlikdə hamının əzbərinə çevrilmişdi. O, nə oldu Paşinyan və digər söhbətlər həqiqətən hamının üzündə bir təbəssüm yaradırdı və çünki hamı hiss edirdi ki, biz gücüyük, biz qalib gəlirik. Bu əhval ruhiyyəni həqiqətən çox yüksək səviyyədə artırırdı. O, məqam olmurdu ki, mərmini göndərəndə əlvizlə beləyəsi ki, getdi. Mənə həm də niyə görə onu deyirəm, mən bilirəm ki, məhz bu döyüşlər bizim orduda, bizim döyüşçülərin çox belə həm də bir zarafatçıl olduqları da özə çıxırdı. Əhval ruhiyyələrinin yaxşı olması da ona təsir edirdi. Zarafatlaşırdınız yəqin ki, orada bir-birimizlə tez-tez. Mütləq, yəni vəziyyət elə gətirirdi ki, ora artıq bizim həyatımızın bir parçasına çevrilmişdi və artıq orada yaşadığımız
o mühit ve orada olan yoldaşlarımız bize her kesten, her şeyden daha yakınıydılar. Hatta belə deyək, öz qohumlarımızdan da yaxınlar. Çünkü nəsə olacağı təqdirdə onlardan yaxın bizə heç kim yox idi. İstər komandirlərimiz olsun, istər əskərlərimiz. Ona görə də zarafatlarımızla, o kədərli vaxtlarda eyni vaxtda birgə yaşayırdıq. Məqam olurdu mu ki, deyəsiz ki, mən topda olmaq istəmirəm, avtomatımı verim, mən qabağda, irəldə, ən ön xəttdə piyadalarla, tanklarla, BMP'lerle bir yerde dövüşmek istedim. Ben arkada kalmak istemiyorum. Ben size deyim ki, elə bil ki, əsgərlərin hamısı bu fikirlərə alışıb yanırdı ki, daha qabağa gedir. Çünkü bayağı dediğim kimi, biz artilleriya olarak arkadayız. Baxmayaraq ki, çok yaxındaydıq. Ama yine biz düşməni birbaşa görmürdük. Yalnız verilen hedefler vasitəsilə onları vurdu. Və hər bir əsgərdə o vətənpərvərlik hissi o kadar güclüydü ki, onlar bundan razılaşa bilmirdiler. İstəyirdilər daha da qabağa geçsinler. Ancaq herkesin vəzifəsi olduğu kimi biz onu tapşırıq elə gəlmişdi, onunla məşğul idik. Elə məqam olub mu ki, iki gecə, üç gecə sərasəri yatmayasın? Bəzən olurdu ki, iki gün, üç gün yatmırdı, amma onun gündüz vaxtı fasilə verilirdi, istirahat verilirdi ki, həmin vaxt. Yəni, döyüşün dinamikasından asılıydı. Əlbəttə, əlbəttə, döyüşün dinamikasından asılıydı. Çünki sən qızın gedən döyüş vaxtı istəsən də yata bilmirdin. O, həmin top atılanda artıq o səsdən yaxın 10-15 kilometr ərazidə kim varsa hamı yuxudan aylar. Ona görə, amma döyüşlər sən gidiyi vaxt, əlbəttə ki, əsgərin sağlamlığı önəmli olduğu üçün onlara istirahat da verilir lazımı qədər. Ne kadar mümkündürsə, həmin şəraitdə. Ne kadar gün ərzində neçə atış açırdınız, neçə mərmi istifadə olunurdu? Çünki mən hətta qulaq şahidi olurdum artilleriyanın səsinə. Məqamlar olurdu ki, ümumiyyətlə, artilleriya belə təəssürat yanırdı ki, diyanmır. Mən elə fikirləşirdim ki, görürsən, bu top nə vaxtsa diyanacaq ya yox. Bu konkret say deməyim düzgün çıxmaz, amma həqiqətən bəzən olurdu ki, gün ərzində və yaxud hətta gecə boyu dayanmadan atışlar olunurdu. Bəzən olurdu ki, qismən sakitlik olurdu və yaxud humanitar ateşkəs vaxtı dayandırırdı və növbət əmri gözləyirdi. Amma durmadan işləyirdiniz, durmadan ateş edirdi, mən belə başa işləyirdim. Bəli, bəli. Mənə eyni zamanda, mən düzdür, paralellər aparıram, amma eyni zamanda mənə maraqlı gələn nədir? Bizim əskərə konkret motivasiya verən nə idi? Bizim əskəri konkret olaraq bu müharibədə, amansız müharibədə, çox çətin müharibədə, etiraf edək ki, həqiqətən də hər bir məqam orada çətin idi və düşmən də əlindən gələni eləyirdi ki, geri çəkilməsin və bütün bunlara baxmayaraq, nədə biz üstün olduq ki, konkret olaraq biz belə gözəl bir qələbəni qazandıq? Cənab Prezidentin dediyi kimi, bu bizim üçün milli qürur məsələsi idi. Ona görə bizə ilk gücü verən bu məsələ idi ki, artıq xalqın o əzilmiş durumdan çıxmaq istəyi var idi ki, bizdən zəif olan bir xalq bizim torpaqlarımızı işğal edib və bundan heç kim barışmaq istəmir. Əsas bu məsələ bizə güc verirdi. Odur ki, 30 ilə yaxın təxminən müddətdə onların o qurduğu istehkamlar, o şərait, oranın reliefi elədi ki, özü onsuz istehkamdır. Amma onlar özləri də ora beton qurğular və s. yerləşdiriblər ki, həqiqətən çox ağır, çətin oldu ki, həmin o istehkamları keçmək, dağıtmaq. Amma əsgərin o içində olan vətənpərvərlik hissi, o ruh yüksəkliyi və siyasi müstəvidə qazanılan uğurlar, onlar da bizə gəlib çatırdı xəbərlər və istər-istəməz təkrar bir ruh yüksəkliyi yaranıdı ki, biz hər iki tərəfdə güclüyü və biz qalib gələcəyik. Bu inam hər şeyə bəs eləyirdi. Qələbə xəbərini bəs hansı məqamda aldınız? Hansı məqamda eşitdiniz ki, vəssalam, qələbə bizimdir. O, həmin o moment deyirlər də məqam var. Həmin o məqam maraqlıdır mənə. Həmin 2-3 günü qələbə gününə yaxın kəskin döyüşlər gedirdi Şuşa istiqamətində və artıq Şuşanı aldıq. Ondan sonra da durmadan fəaliyyətimizə davam eləyirdi.
Həmin gün bir-iki dəfə mərmi gəlmişdi ki, onları boşaltdıq, yer belə elədi ki, atışa hazır vəziyyətə gətirdi. Və təkrar gecə saat 2-dən keçmişdi, yenə mərmi gəldi və biz bununla məşğul olduq ki, komandir xəbər elədi ki, bəs müharibə bitdi. Bəs Ermənistan məcburi kapitulyasiyaya getdi. İlk növbədə hamıya inandırıcı gəlmədi bu, əlbəttə ki. Amma artıq hər yerdən xəbərləri aldıqca biz həqiqətən bu xəbərin doğru olduğuna inandıq və bir daha həm sevinçisi, həm şəhidlərimizə görə bir kədər gəldi. Ancaq sevindi ki, onların da qisasını aldıq. Onun birinci Qarabağ müharibəsində iştirak eləmiş şəhid olanların da qisasını aldıq və xalqımıza qarşı törədilmiş o qırğınların da qisasını ala bildik. Və mənə sənin gələcək həyatın maraqlıdır. Mən bilirəm ki, döyüşdə, müharibədə olan şəxs yenə də sanki ora qayıtmaq istəyir, yenə də sanki o məqamları yaşamaq istəyir. Ümid eləyək ki, bundan sonra bizim həyatımız sülh əmnamanlığı içində keçəcək. İndi necə düşünürsə, bu müharibə sənin həyatını dəyişibmi? Artıq mən deyərdim ki, dəyişib. Daha çox gənclərimizə və dövlətimizə inam formalaşıb. Əlbəttə ki, əvvəl də bu inam var idi, amma indi bunu belə deyək, əyani şəkildə sübutunu gördük. Mənim hazırda irəlidəki fəaliyyətim gənclərimizi vətənpərvər olmağa, xüsusən hərbi vətənpərvərliyə maraqlandırmaqdır və bundan sonraki işimiz bunu daha aktiv şəkildə eləmək olacaq və əlbəttə ki, biz Azərbaycanın əsgəriyik və hər an dövlətimizin, ərazi bütövlüyümüzün uğrunda döyüşməyə hazırıq. Şahin, mən minnətdaram sənə. Çox sağ ol. Allah can sağlığı versin. Bir daha daim sənin kimi qazilərə, mən öz dediyimi üstündə dayanıram, hər bir halda qazisəm və uğurlar həyatında da, işində də. Çox sağ ol. Çox sağ olun, mən təşəkkür edirəm ki, daim əsgərimizi diqqətdə saxladığınız üçün, siz özünüz də mən bildiyim qədər ilə döyüşün başladığı ilk andan ön cəbhədə idiniz, bizlərlə birgə idiniz. Ona görə təşəkkür edirəm ki, daim əsgərimizi, komandirimizi diqqətdə saxlamışsınız və bundan sonraki fəaliyyətinizə də uğurlar arz edirəm. Buyur, çox sağ ol. İrəli İctimai Birliyinin sədri Şahin Rəhmanlı. İctimai Birliyin adı olduğu kimi müharibədə irəlidə olub və döyüşüb və bizim qazimizdir və belə qazilərimiz millərlədir. Bəlkə də 10 millərlədir, dəqiq deyə bilmərəm, amma fakt-faklığında qalır. Bizə qələbəni yaşatmış və qələbənin nə olduğunu başa salmış şəxslərdən biridir Şahin. Və belə şəxslər bizi üçün təbii ki, ömrümüz boyu, yenə dediyim kimi, Azərbaycanın bütün ömrü boyu daim gözümüzün qabağında olmalıdır, mütləq. Salamat qalın, əsas oldu.